baş cərrahlaşdırır, Sartıranı xəstəxanasında. Mənim yoldaşımın öz hissəsi əməliyyata götürən zaman Əhədağa Sultanov tərəfindən zədələnmişdir. Kanalımıza müraciət edən Saatlı rayon sakini Hasil Tarverdiyev deyir ki, Saatlı rayon xəstəxanasının baş cərrahı Əhədağa Sultanov onun yoldaşını öt kisəsini əməliyyat edən zaman zədələyib. Bundan isə xəstəxanadan çıxdıqdan sonra yoldaşının vəziyyətinin ağırlaşdığı zaman xəbərdar olublar. Yoldaşını xəstəxanaya gətirən şikayətçi Əhədağa Sultanovun onun yoldaşını Bakıda yerləşən 5 saylı xəstəxanada həkim dostlarının yanına yolladığını deyir. Xanım orada yenidən əməliyyat edilib və bununla da onlara 15 min manat ziyan dəyib. Şikayətçi bununla bağlı aidiyyatı qurumlara müraciət edərək ona həkimin səhvi ucbatından dəymiş ziyanın ödənilməsini tələb edir. Mənim problem Sultanov Əhədağa Mirağa tərəfindən deyil, şikayətim bildirilən. Hal-hazırda o yaşar Saatlı rayonun mərkəzində. Orada baş cərrah işləyir Saatlı rayonun xəstəxanasında. Mənim yoldaşımın öz hissəsi əməliyyata götürən zaman Əhədağa Sultanov tərəfindən zədələnmişdir. Əməliyyat edilərkən zaman zədələnmişdir. Gəldi bir həftə sonra buraxıldı evə. Gəldi evə öcümə, qusma, alergiya, həsadları baş verdi. Qarın nahiyyəsində su 7 litr su çəkdi. Təkrar Saatlı rayonun mərkəzi xəstəxanasına yollandı. Orada Sultanov Əhədağa Mirağalı tərəfindən bildirici bu sırasını Bakıya getməlidir. Zəng vurdu tələbə yoldaşları Surxay və Rahat Həkim. 5 nömrəli xəstəxana Bakı şəhərinə gecə çatdırıldı. Orada bildirdilər ki, xəstənin vəziyyəti çox ağırdır. Öcümə qusma ilə daxil ciyar zədələnməsinə daxil oldu 5 nömrəli xəstəxana. Orada sırasını yenidən əməliyyata, açıq əməliyyata götürüldü. Oradan 60 gün qaldıqdan sonra oradan bıraxıldı Saatıranın Mircalar kəndini. Orada bir həftə sonra təkrar təzədən qaytarıldı 5 nömrəli xəstəxanaya. Orada bildirdilər ki, Bakıya Diaqnozqa mərkəzinə götürülməlidir. Yenidən qaytardıq Diaqnozqa mərkəzinə. Rauf Surxay həkim bizi yolladı Diaqnozqa mərkəzinə. Orada da yenidən dedilər ki, bu yenidən əməliyyat olunmuşdur lazer vasitəsindən. Orada da olundu. Oradan deməli, olunandan sonra, bıraxılandan sonra 3-4 ay sonra həməs fəsadlar başladı. Kürək ağrısı, öcümə, qusma, alergiya, qarına təzədən yenidən su yığıldı, qan düşmə, halsızlıq, baş gicəlmə, yenidən həmən Bakı Diaqnozqa mərkəzinə yollandıq. Orada yenidən bildirdilər ki, bu yenidən lazer vasitəsindən əməliyyat olunmalıdır. Mənim şikayətim budur ki, mən Sultanov Əhədağa tərəfindən Mirağa oğul tərəfindən mən 15 min manat ziyan deyim. Malqaram, qızıllarım, yoldaşıma məxsus qızıllarım, 4 hektara yaxın torpaq sahəm, hamısını satmışam, indi heç nə imkanım yoxdur. Sizdən çox xahiş edirəm ki, mənə dəyən ziyan ödənilsin. Çox xahiş edirəm, artıq dərəcədə. Yəni, mənim problemi budur. Həkimə də bildirirəm, həkim kömək eləsin, kömək etmir mənə. Bir get kim əməliyyat edib, dəyən ziyanı olmamalı. Ancaq ilk dəfə bu əməliyyat yandı, bunun qaraciyarım bizə dələnmişdir. Bunun ucubatından bir miqdarda mənim pulum çıxıb. Sizdən çox xahiş edirəm bu məsələni işıqlandıraq.